ki, Azərbaycan birgə hərbi təlimləri davam edir. Azərbaycanın ayrı-ayrı nöqtələrində baş tutan bu hərbi təlimlərdə həqiqətən də Türk və Azərbaycanlı hərbiçilər tarix yazırlar. Burada xırda görülə bilən, amma əhəmiyyəti böyük olan bir məqama diqqət çəkin. Türkiyə və Azərbaycan pilotlarının birgə təlimində iştirak edən qruplara Turaz Qartalı adı verilib və hərbiçilər bu emblemi əks etdirən logonu üzərlərində daşıyırlar. Hərbi təlimlərdə iştirak edən Türk hərbiçisi təlimlər barədə yalnız aynısı danışıb. Biz buraya iki kardeş ülkenin birlikte görev yapacağı bir yere geldik. Gerçekten büyük misafirperverlik gösterdiler. Başta Cumhurbaşkanımız olmak üzere. Burada gerçekten iki devlet, bir millet olduk. Bunları söyleyebilirim. Mutluyuz. Bir daha gelmek isteriz. Azerbaycanlı kardeş pilotlarımızın da Türkiye'ye gelmesini isteriz. Uğurlar size. Hoş geldiniz. Sağ olun. Halkın nesine tüyü sefile zavur. Zahar Bey, yani siz Türkiye'de hərbi təlim görmüş kızlarıydınız ve orada da komandlarla şifahi olarak tanış olmuş. Bəli, şifahi olarak tanışlığımız var olan parametrelerinden. Uçmasaq da yakından tanış olmuştuk. 1996 yılında mezunluk Türkiye Hərbi Hava Mektəbindən bu vaxtdan beri tanışlığımız var. Bak bu təlimdə ne öğrendiniz, biliklerinizde neler elab olurdu? Bu təlimdə burada Yevlax aerodromunda siz sadəcə F-16'ları görürsünüz. Ama diğer Azerbaycan Hərbi Hava Qüvvələrinin aerodromlarında da bizim öz Su-25, Mi-29 təyyarələrimiz var. Her təyyarə növü öz aerodromundan havaya qalxış edir, havada birləşirlər. Ve müştərək təlimləri icrasına başlayırlar. Yani şərti düşmənin məhv edilməsini müştərək bir yerdə təlimini hazırlayırlar. Sizə məlum olduğu için de bütün təlimlər müharibəyə, döyüşə hazırlıq deməkdir. Özünüzün əlavə demək istədiyiniz var mı? Yani bu bir hərbi hazırlıqdan da başqa, həm də Türkiyə-Azərbaycan qardaşlığı için bu böyük bir önəmlidir. Bunu necə dəyərləndirərdiniz? Polkovnik Axundov biraz öncə qeyd elədi. Yəni, Cənab Nazir də bura gələndə qeyd eləmişdi. Bu tarixdə ilk dəfədir. Yəni, bununla tarix yazıldı və bir daha sübut olundu ki, Azərbaycan-Türkiyə qardaş dövlətdilər və her zaman çiğnədilər, istər sülh vaxtı, istər müharibə vaxtı.